Salam, hər vaxtınız xeyir olsun dostlar. Bugün milli mətbəximizdən dadlı yarpaq dolması və Qarabağ kidəsi hazırlayıram. Bizi Qarabağ zonasından dinləyən bütün dəyərli izləyicilərin hamısını salamlayıram. Hər birinə öz minnətdarımı, təşəkkürümü bildirirəm. Çox sağ olun, yaxşı ki varsınız, hər zaman dəstəkləyirsiniz. İnşallah ki, şirniyyatımızla yeməyimizi yaxşı alınır, bəyənirsiniz. Dostlar, demək bugün yarpaq dolmasını fərqli üsuldə elə gil küpələrdə pişiririk, hansı ki pütü olan küpələrimizdə küpələrdə yarpaq dolmasını bu odun sobamızın üzərində pişirəcəm. Əslində bunun üzü xamırlanıb, ağzı yəni qapaq arası xamırlanıb kürədə, külpədə, yəni təndirdə pişirməlidir. İndi bizdə təəssüf yoxdur, biz də bugün odun sobamıza pişirərik, inşallah ki yaxşı alır. Ətin belə yağlı yerini belə küpələrin içinə altdan tökəcəm dolmadan qabaq. Üzərindən də yağın, bir də limon vuracaq. İndi doğradığımız ətlərdən küpələrə tökək. Üzərindən də biraz buz tökürük. Sonra birinci şirniyyatımın xəmirini yoğururum, sonra başlayaq yeməyimizi hazırlayaq. Dostlar, demək, özümüz işlətdiyimiz yağ, həmişə işlətmişəm kalinka yağı, bunu sizə qeyd eləmişəm. Çünki xanımlar sual verir ki, şirniyyata yemək üçün gündəlik hansı yağdan istifadə edirsiniz. Həmişə kalinka işlətmişəm, bir də tutinka. Kulinarika, bunları işlətmişəm, amma indi belə bir yağ var, bunu bizə demək bir yaxınımız, tanışımız gətirib. İnşallah ilk dəfə işləyəcəm dostlar, əridək, dadına baxaq, istəyən olsa müraciət edə bilər, yəni adres verərik, yaxın bir yerdədir, bizə yaxın yerdədir, istəsəz buyurub müraciət edə bilərsiniz. İndi əridək bizdə inşallah ki, dadı da gözəl olar. Həm rasiyanı özündən qablaşdırıb gələndir, faizi də 82,5%-dir, 5 kg-lıq yax. Açıq görək dadı nədir? Təxminən 1 kilo saxlayıram şit yağ kimi, şirniyyatları dadına baxacam, görüm, hazırlayacam, şirniyyat yağı Qarabağ kidəsində. İndi onu da istifadə edeyim, görüm dadı necədir, bunu da əridək, gündəlik hazırladığım yeməklər üçün əridək. Bu quruşqamın ölçüsü stəkən yarımdır, ona görə həmişə bundan ölçürəm. Stəkən yarım su, stəkən yarım su bundan ölçüdüyünü tökürəm. Thank you.
Demek xəmirimizə də 11 stəkan yarım un tökdüm. Xəmiri toparlamaq üçün bir xörək qaşığı duru yağ tökürük. Tamamilə yaxşı yoğururuq. Qoyuruq bir 30-35 dəqiqə dinlənsin. Ona kimi çiriyini hazırlayırıq. Demek ki, yani Qarabağ kitəsinin isliyini hazırlayıram. Bizə lazımdır 2 stəkan un, 200 qram yumuşadılmış kərə yağı, stəkan yarım şəkər tozu, 1 ədəd vanil. Duzu az tökürəm, çünki yarpaq da birdən duzlu olar. Yarpaq açıq, yadına baxacaq, hələlik 2 çay qaşığı duz tökürəm. Xanımlar sual verir ki, yarpaq dolmasına qatığı niyə vurursunuz? Qatığı ona görə vururuq ki, dolmanın üzünə kəf yığılmır. Nə kəfi var? Hamısını alt hissəsində yığır, həm də ət yumuşaq olur. Xörək qaşığı ərilmiş kərə yağ tökürəm. Dostlar, yarpaq da, yəqin xatırlayırsınız, yayda öz baxçamızdan hazırladığımız yarpaqdır. Rəngi çox gözəlindir, açıq görək.
Necədir, bərkliyi, əzinliyi necədir? Ətəli gözəl, yəqin ki, bu limonlu da belələnir. Oysa, baxın, necə gözəl, sapsarı. Bərkliyi çox şükür, yaxşı alınıb. Bərkdir, yəni yumuşalmayıb. Dostum, mən nəsə əldən, belə yerdə taxtanın üzərində yaxşı pükürəm. Əldə mağa rahat gəlmir pükmək. Biraz yağı yığdıqdan sonra aralarına yağ qoyuram. Dostlar, demək bu yarpaq dolmasını bir dənə restorandan birində görmüşdüm. Yarpaq dolmasını belə bişirirlər, ağzı xamırlanır. Süfrəyə gələndə, yəni yeməyi gətirəndə bu küpəni belə sındırırlar, ağzını xamırın açıb tökürlər boş qabda, elə yiysən. İndi düzdür, biz küpəni sındırmayacaq, pişirəcək. Pişəndən sonra hələ biz boş qabına töküb, belə yiyəcək. Yəqin ki, belə gil qabda piti kimi bu da dadlı olar. Dostlar, demək ağzının qapağını əvəz, qapaq əvəzi dəmir qapıqlardan qoyacam ki, buğlana-buğlana bişsin. Bax, bu formada suyunu da tökək. Thank you.
Keçimiz istidir dostlar, yəqin ki inşallah yaxşı pişer. Əgər pişməsə sobasına qoyacağım. Bunu görüb burada qaynadırma. Həqiqətən xəmirimiz çox gözəl xəmir alınır. Ona ehtiyac yoxdur. Bir damızı taxtanın üzünə yağırırıq. İstənilən ölçüdə kündələyə bilərsiniz. Demek kündeldikten sonra gözden bir kündede içsizlik koyandan sonra demek soba listinde gözlüyürük. Yani kündede orada düşsün. Elimizle böyle büyüdürük. Hazırladığım içlikten 2-3 çörek kaşığı koyduk. Listə qoyduqdan sonra əlimizlə ehmalca üzərinə basıb biraz böyüdürük. Dostlar artık demek listedə kündələrimiz gözəl mayalanıb, sobamızı da yandırmışıq. Bir yumurta, 2 xörək qaşığı süt döktüm üzərində. Oza Qarabağ kitəsinin üzərinə əslində vurulmur mən, amma yenə biraz çörək otu tökürəm. İndi bəzi demək 10 kündədir. 5 dənəsinə vuraram, 5 dənəsinə yox. Sobamızı önümüzdən çitmişəm. Demək 160-170 dərəcədə alt üst rejimində pişiririk. Dostlar, demək sobada ki, qoydum pişsin. Sobada artıq baxdım, qapaqların üzü qaralıb, həm də pişmək üzrədir. İndi çıxartdım, pişin üzərinə qoydum. Baxın, çox gözəl də qaynayır. Gözəldir.
Bu hayra bu boş kapılarını böyle boşsun, boş kapılarını bununla boşsun, boş kapılarını böyle boşsun. Bu da babam, bu da gelendi. Bu babam ağzını orta işte dursun. Yenge sen de düşündün mü? Biraz daha mı dursun? Pişir pişir. Dökmeyelim. Sen de alın kendini. E gün boyu da töküm. Hele yiyin. Mesela. Bir adam poşasına yakışırdı. Dostlar, həqiqətən indi həməşə dədə baba biz pişirmişik dolmalı qazanda. Qeyd elədim ki, bunu bir dənə restoranda görmüşdüm. Həqiqətən çox xoşuma gəlmişdi forması. Amma üzü xamırlı idi. Mən peçə görə xamırla edə bilmədim. Sinə safəsi baraqlı olduğuna görə. Belə küpədə dedim bir dənə mən də sınayım. Həqiqətən tamam, dadı bir ayrı. Pişmə qaydası çox gözəl. Hə, kimin evində küpə varsa, inşallah dadını mərak edirsə, pişirə bilər. Çox dadlıdır. Hazırlayan hər kəsə nuş olsun. Göz atınızı haral edən, əla, gözəl, dadlı bir yataq olması küpə.
Uşaqlar elə bildirlər ki, məktəbdən gələndə sütlü çörək pişirmişəm. Ancaq başa saldım ki, bu da Azərbaycanımızın milli mətbəxindən Qarabağ kətəsidir, Qarabağ zonasına aiddir. Yəni içində içlik var, indi kəsək görə içi necə çıxıb. Bismillah. Yup yumuşaq, içliyi. İndi yesinlər, görək dadını bəyənirlər mi? Hələ onun sütlü çörəyi çox sevir. İndi də bu da içini yemədi. Gətirdim quşlarını. Atam quşlarını. Dostlar, o gün hazırladığım marmalat, demək, lokumdur. Bugün yaxından göstərmədim. Baxın, bıçaqla kəsirəm. Necə gözəldir. İkisi də eynə. Çox bərk, qəşək, dadı gözəl. Dadını, tamını, heç bir baxın, təravətini itirmiş.